Kütləvi informasiya vasitələrinin inkişafına Dövlət Dəstəyi Fondunun rəhbəri Vüqar Səfərli yeyintilərə və korrupsiyaya görə həbs edildi. Baş prokurorluqdan verilən məlumata görə, iş üzrə toplanmış ilkin sübutlar əsasında Səfərli Vüqar Müzəffəroğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq olaraq 179.4 xüsusilə külli miqdarda ziyan vurmaqla mənimsəmə və israf etmə, 193.1.3.2 cinayət yolu ilə əldə edilmiş külli miqdarda pul vəsaitlərinin legallaşdırılması, 308.2 ağır nəticələrə səbəb olan mühüm zərər vurmaqla vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, 308.2.4 satın-alma prosedurlara keçirilmədən külli miqdarda ziyan vurmaqla dövlət vəsaitlərini xərcləmə və 313 vəzifə saxtakarlığı maddələrinə əsasən təqsirləndirilən şəxs qismində cəlb edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilmişdir.